Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bu günləri mən çox dadlı, çox ləzzətli bir şorba hazırlayacağam. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın və videolarımı sonradan izləyin. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün 1 ədəd soğanı xırda kub şəklində doğrayıram. Soğanları doğrayıb bitirdim. İndi isə 3 ədəd kartofu xırda kub şəklində doğrayıram. Kartofları da doğrayıb bitirdikdən sonra rəngli biberləri doğramağa keçirəm. 1 ədəd sarı, 1 ədəd yaşıl, 1 ədəd qırmızı biberi xırda kub şəklində doğrayacağım. Artıq biberləri doğrayıb bitirdim. İndi isə 2 ədəd yer kökünü rəndədən keçirdirəm. Yer kökünü də rəndədən keçirib bitirdim. İndi isə 3-4 sap zəfəri, 2 sap da nanəni xırda şəkildə doğrayıram. Artıq yemək üçün nə lazım isə mən hamısını doğrayıb bir kənara yığdım. Və soğanları qovurmağa başlayıram. Soğanları bir qazan içərisinə əlavə edib, üzərinə 4-5 yemək qaşığı zeytun yağı əlavə edirəm və ocağın üstünə qoyub qovrulana qədər qarışdırıram. Soğanlar artıq qovruldu. Rəndədən keçirdiyim yer kökündə soğanların üzərinə əlavə edib, 5 dəqiqə birlikdə qovuracağım. Yer kökü də qovrulduqdan sonra doğradığım biberləri də əlavə edib 5 dəqiqə təkrar qovuracağım birlikdə. Artıq biberlər də yaxşı qovruldu. İndi isə doğradığım xırda kartofu da əlavə edirəm. Və üzərinə çıxacaq qədər su, yarım yemək qaşığı da duz əlavə edib yeməyin qaynamağını gözləyirəm. Artıq yemək qaynamağa başlayıbdır. Bir stəkan nazik vermişli əlavə edib qarışdırıram. Və yarım çay qaşığı qırmızı pul biber və yarım çay qaşığı da qara istiot əlavə edirəm. Qazanın qapağını bağlayıb
vermişirlər yumuşalıncaya dək bişirirəm. Artıq vermişirlər yumuşalıbdır. Doğradığım göyləri də əlavə edib ocağın altını söndürürəm. Yeməyi ocağın üstündən götürüb bir kənarda gözlədirəm. İndi isə bir dərin qab götürüb içərisinə 2 ədəd yumurta və 1 stəkan qatıq əlavə edirəm. Qatıq əlavə etdikdən sonra yumurta ilə qatığı bir-birinə yaxşı qarışdırıram. Yaxşı qarışmalıdır. Yumurtalar içərisində diri qalmamalıdır. Yumurta ilə qatığı bir-birinə yaxşı qarışdırdıqdan sonra yeməyin suyuna bir çömçə götürüb hazırladığım qatıqlı yumurtanın içərisinə əlavə edirəm. Və tez qarışdırmaq lazımdır ki, yumurtalar içərisində bişməsin deyə. Və təkrar yenə yeməyin suyundan qatıqlı yumurtanın üzərisinə əlavə edirəm ki, qatıq yaxşı isinsin deyə. Artıq qatıq yaxşı isindi. İndi isə hazırladım qatıqlı yumurtanı yeməyin içərisinə əlavə edirəm və çömçə ilə yaxşı qarışdırıram. Və budur artıq yeməyim hazırdır. Çox gözəl, çox möhtəşəm alındı. Görünüşü qədər tamı da gözəldir. Hər kəs hazırlasın. Hazırlayacaq olanlara öncədən nuş olsun deyirəm. Və kanalıma hələ də abunə deyilsinizsə, abunə olun. Və zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Və videolarımı bəyənibsinizsə, bəyənmə işarəsinə toxunub like edin. Və videolarımı yaxınlarınızda paylaşın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.